Salam əziz izləyicilər, öz çağırmışsan ad və Türkiyənin like şirkəti Özbəkistanda birgə ayaqqabı düzəltmə şirkətidir ikisi də və birgə başlayacaqlar istehsalata. Axır ki, Türkiyə istehsalatı güclənir və ölkələrə artıq Özbəkistanda da öz brendini açmaq istəyir. Bu hərbi ticarət deyil və istehsalat olan ticarət dediyimiz kimi mobilya və ayaqqabı istehsalatında Türkiyə öndədir. Bu barədə Türkiyəni təbrik edirik, yeni-yeni alətləri olsun. Bizim məqalanın digər xəbərləri keçid alır. Və digər xəbərlərimizdən də odur ki, hamımız fikirləşirdik ki, ola bilər, digərlər deyirdi ki, ola bilməz. Axır ki, Mercedes-Benz şirkəti Aptronics şirkəti ilə Apollo humanoid robotunu Mercedes-Benz-də istifadə edəcək. İnsan robotu Mercedes-Benz şirkətində işləyəcək. Yəni, humanoid robot, insana bənzər robotlar Mercedes-Benz-də işləyəcək. Avtomobil maşın qayırma zavodunda digər ağır işləri insan hansı ki vaxt aparır və daşımada əl gücü istifadə olunur, onu robot görəcək. Belə, yavaş-yavaş insanlar buradan da bu barədə də sektorda çıxası oldu, yerini humanoid robotlar aldı. Harsa 4 saat zaratka da işləyəcək, zaratka qutaranda da, yəni dəyişdirəcəklər, 4 saatlıqdır. Amma 1 metr 70 və 1 metr 80 santim boyunda olan robotlar olacaq ki, bu da ki, yəni ki, ağırlıq da bildiyiniz kimi yüksək olacaq, qaldırma, yəni bu sərf edilir, yəni Mercedes şirkəti üçün. Belə əzizlərim, digər xəbərləri də keçirəlim. Və Almaniyanın ETH Sürüh şirkəti 4 ayaqlı itə bənzər robot çəkdi və bu da Boston Dynamics yaratdığı digər eyni oxşar bir robotu ondan da üstün çıxdı. Necə üstün çıxdı? Yəni ki, onun kesə bilmədiyi şeyləri bu keçdi. Yəni, onun ola bilmədiyi, misal üçün, elə yerlər var ki, Boston Dynamics onu eləyə bilmir. Xüsusi proqram lazım oldu, amma bunu Almanlar ETH Zürich şirkəti düzəltdi və daha dinamik, daha aktivdir. Bunu da yenə insan tutarma, axtarma və digər işlər üçün də istifadə olunacaq. Denetim sürecindən yaxşı keçdi. Yəni, bu formada yəni, artıq robotların inkişafı dövrü başlayır. Hərbi texnologiyada da olsa daha heç kesilməz yerlərdə və əskərlərin axtarıb girə bilmədiyi yerlər robot çəkib göndərib imha edə biləcək. Belə sizlər. Və deyəsən yelkənlər gəmlərə, o keçmişdə olan yelkən var idi gəmlərdə bildiyiniz kimi. Deyəsən gəmdə yenə də geri qayıtdı. Hansı formada bu artıq o yelkənlərdəndir. Texnoloji yelkənlərdəndir və ilk Windwix adlı yelkənlər Garbin şirkət tərəfindən düzəldildi və Windwix yelkənləri yük gəmisinə vuruldu. Yük gəmisində də 12 ton yanacağa gəmi üçün qənaət o etdi və bunun daha yaxşı formalarını da inkişaf olunacaq və yanacaq üçün də belənsinə yəni qənaət olunur. Digər texnologiyalar hələ ki, yəni bu da sınaqdan keçirilir. Daha da yaxşı formaları sizə göstərəcək. Kanalımıza qalan, kanalımıza olan sağlığını təşəkkürlər. Və əziz izləyicilər, sizə bir Slovakiyada bir alış-veriş mərkəzində, Avion alış-veriş mərkəzində bir kitabxana göstərəcəyəm. Sizə burada millət oxuyandır, kitabxananın içində də kafe
kafeterya var. Yani hem okuyorsunuz hem çay içiyorsunuz. Yani güzel bir atmosfer, abi hava yaradılar. Adam o kitaplara girip neyinki kitap almak istiyor. Yerinde de okuyabilirsiniz. Ve bu formada kitap alıcılar için, kitap merak gösterenler için daha geniş, daha kreatif bir kitaphane satışı aslında. İyi bakalım. Pandaray adında kitaphanada sizler burada otururlar, kafesinde.